Salam dostlar, hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Bugün sizinlə birlikdə EFS Akademidə keçirilmiş sınaq imtahanının ingilis dili suallarının analiz edirik. Bir yerdə gəl, analiz eləyək, görək hansı məqamlar sizin üçün çətin olub, hansı məqamlar daha rahat ola bilərmiş. Bunlara baxaq. Əminəm ki, yaxşı yazmışsınız, çünki suallar normal səviyyəli idi, mətnlər çox yaxşı idi. Qəbul səviyyəli mətnləri idi, listeningimizdə eyni zamanda digər deməli, dil biliyini yoxlayan o 5 sualda. Deməli, dostlar, mən ilkin olaraq istəyirəm ki, sizlə gəlin mətn suallarına baxaq, mətni analiz eləyək. Sonra o, deməli, 5 dənə dil biliyini yoxlayan sualları analiz eləyərik və daha sonra dinləməni dinləyib, dinləmək üçün də doğru cavabları qeyd eləyərik. Birinci mətnimiz belə bir baxanda biraz uzundur. Belə insan baxır, heç oxumaq istəmir əslində. Amma uzun olmağına baxmayaraq, çox rahatdır dili. Sözləri də rahatdır, dil də rahatdır, başa düşmək də rahatdır. Yəni, bəzən elə olur ki, dostlar, bəzi mətnlər kiçik olur, o mətnin dili daha çətin olur. Amma bəzi mətnlər olur, çox uzun olur, biraz böyük olur, amma o mətni başa düşmək daha rahat olur. Ona görə mətnlərə belə deyək, yəni necə deyim, ölçüsünə görə, uzunluğuna görə dəyər qiymət verməyin. Birinci bir baxın, oxuyun, görün söhbət nədən gedir. Digər bir məsələ nədən ibarətdir? Məni hər dəfə görəndə dərsdə və yaxud da digər belə deyə sizin suallarınız nə olur? Müəllim, mətni mən oxumadan necə yazım, tərcümə eləmədən necə yazım və s. kimi suallar verirsiniz. Uşaqlar, təbii ki, tərcümə eləmədən yazmaq biraz qeyri-mümkündür. Yəni belə desək, tərcüməsiz yazmaq bir növ atmağa gəlib çıxır. Mən onu hər dəfə sizə deyirəm. Yəni, tərcüməsiz nə deməkdir? Tələbələr uyğunlaşdırırlar da, məsələn, A variantındakı sözlə, mətndəki sözü, hə, biraz uyğunluğu varsa, onu düz götürürəm və yaxud da yoxdursa, biraz üst-üstə düşmürsə, səhv götürürəm. Artıq bu bir növ gəlir biraz belə qeyri, necə deyərlər, ciddi olmayan yanaşmaya çıxır. Amma ən azından müəyyən qədər bütün mətni tərcümə eləməsək də sualları yazmaq üçün hər hansı cümlələri tərcümə eləmək bizdən tələb olunur. Bu da gəlir dayanır bizdə nəyə? Söz bazasına. Yəni, uzun sözün qısası. Mətnləri asan yazmağın yolları var. Təbii ki, var. Bu beynəlxalq imtahanlarda da belə deyək, heç kim uzun-uzun mətnləri götürüb deməli, oxumur. Sadəcə olaraq, mən sizə bizim ilk dərsimizdə, sentyabrda başlayanda vurguladığım məqamlar var idi ki, açar sözlər. Bəlkə də yadınızdadır, bəlkə də bəziləriniz unutmuşsunuz onu. Yenidən təkrarlamaq istəyirəm. Özünüz üçün açar söz tapırsınız və yaxud da ümumi cümləni mətnlə tapmağa çalışırsınız və həmin cümləni bir dənə tərcümə edirsiniz. Həmin cümlə üst-üstə düşürsə tərcüməsi və yaxud da sözlər üst-üstə düşürsə deməli, məsələn, turudur. Yox, əgər müəyyən qədər dəyişiklik varsa, təhrifə uğrayıbsa, necə deyirlər, artıq burada bir yanlışlıq ola bilər. Bax, bunları nəzərə almaq lazımdır. Bunun üçün də bizə söz bazası lazımdır. Yəni, hər dərs sözün vacibliyini vurğulayıram. Hər dərs sizdən, hər birinizdən, yəni necə deyirlər, vaxt bu şey daxilində sözləri soruşuram. Yəni, bu söz öyrənməyi, necə deyərlər, özünüz üçün bir rutinə çevirin. Yəni, gündəlik bir rejiminiz halına gətirin. Çünki çox vacibdir uşaqlar, həddindən artıq vacibdir. Yəni, dilin praktiki hissəsini artıq ön plan atıblar. Qrammatika qalıb biraz kənarda. Qrammatika harada lazımdır? Writingdə, düzgün cümlələri qurmaq üçün, cümlə strukturlarına riayət eləmək üçün. Amma siz yaxşı yazmaq istəyirsinizsə, ilk növbədə söz bazanız müəyyən qədər inkişaf eləməlidir. Yəni, ən azından sən sözü görəndə başa düşəsən ki, söhbət nədən gedir? Bax, bu formada. Ona görə sözə dırnaq arası baxmayın. Yəni, sizdən xahişim və tələbim odur ki, verdiyim sözləri, qrupunuza atdığım sözləri öyrənin. Mütləq şəkildə öyrənin, mütləq şəkildə. Yəni, bunun o yanı, bu yanı ola bilməz. Sözləri mütləq öyrənmək lazımdır. Artıq indi, belə deyək də, sözün öyrənilməsi də baxır. Kim, bəziləri ümumi əzbərləyir, bəziləri yazır, öyrənir. Yəni, uşaqlar, söz öyrənmək də individualdır, fərddən fərdə dəyişir. Bundan bağlı video var, yaxın zamanda yüklənəcək. Yəni, hər kəsin sözü öyrənmə tərzi də başqadır. Yəni, insanlar, necə deyilir, müxtəlif olduğuna görə öyrənmə tərzləri də müxtəlifdir. Vaxt aparsa da yazaraq öyrənmək, cümlə daxilində istifadə edərək öyrənmək və yaxud da definisionla öyrənmək bizim üçün daha əlverişlidir, nəinki əzbərləmək belə. Bir də mən sözü verəndə dərsdən bir gün qabaq sözü öyrənməyin, çox xahiş edirəm. Sınaqdan biraz keçdi bir sizi danlamağa, amma ürək sözlərini demək istəyirəm. Yəni, o, dərsdən bir gün qabaq oturub 100-150 söz öyrənməyin. Sözləri günə bölün.
5 gün var, tak ki hafta içi de belə deyək. 100 sözü bölürsüz 5'e günə 20 söz eləyir. Hər gün 20 dənə söz öyrənin və dərs vaxtına gəlib çatana qədər artıq o 100 sözü tamamlamış olursunuz. Yoxsa siz dərsdən bir gün qabağa öyrənsəz 100 sözü təbii ki çətin çəkmiş olacaqsınız. Belə, bu qədər kifayətdir. Başlayaq mətindən. Mətnimiz dediyim kimi belə uzun uzadı görməsindən baxmayaraq çox rahat mətindir və mən istəyirəm elə suallarla işləyək. Baxın, 6.1-də verilmiş bu cümləni mən istəyirəm ki mətndə tapım. Bu hissələri axtarmağa çalışırıq. Bir görə ümumiyyətlə tapa bilirikmi? Baxın, bəli, cümlənin bir qədər fərqli formada, dəyişmiş formada mən bu hissədən tapa bildim. Baxın, burada yazıb ki, some people don't understand. Yəni, bəzi insanlar başa düşmür ki, niyə deməli okean yer kürəsində həyatın olması üçün, yəni vacibdir, belə vacibdir. Burada some people don't understand yazılıb. Yəni, bəzi insanlar başa düşmür. Görək 6.1-də şərtimizdə nə yazıb bizdə? Not everybody. Yəni agrees nədir? Razılaşmaq. Hər kəs razılaşmır ki, yəni dəniz belə desək çox vacibdir. Belə götürək. Əgər bəzi insanlar başa düşmürsə, razılaşmırsa, anlamırsa onun vacibliyini, deməli hər kəs razılaşmır da bu fikirlə. Başqa cür də bunu belə izah eləyə bilərəm. Ta ki, qrupda 10 nəfər tələbə var və bu 10 nəfərdən belə götürək, 9 nəfəri mənim fikrimdən razıdır. Bir nəfər də məndən razı deyil. Onda nə deyirəm? Not everybody agrees. Yəni, hər kəs o fikirdən razı deyil. Yəni, bəzi insanların başa düşməməsi, razı olmaması artıq hər kəsin, belə desək, yəni hər kəs bu fikirdən razı olmur fikrini doğru çıxarır bizim üçün. Bunun üçün bunu biz true götürə bilərik. Hə, bura none of them yazılsaydı, bax bu yox, none of them yazılsaydı, hə, bu başqa məsələ. Bunu false götürə bilərdik. Yəni onlardan heç kim, insanlardan heç kim razılaşmır. Hə, bu başqa məsələ. Çünki insanlardan heç kim deyə bilmərəm. Çünki bəziləri razılaşır, bəziləri razılaşmır. Yəni bu da yəni bəzən söz oyunu ola bilir. Onu da qeyd elədim ki, yəni yadınızda qalsın. Sonra 6.2-yə baxaq. Bu da çox rahat bir statementdir bizim üçün. The ocean is essential to life on earth. Yəni okean yer kürəsində həyat üçün nədir? Çox vacibdir. Bu da mətnlə biz tapaq. Əslində tapmasaq da onu turu götürə bilərik məntiqən. Amma yenə də gəlin bir axtaraq tapaq. Baxın uşaqlar, o cümlə bax buralıqdadır. Baxın bu hissə. Daha sonra deyə bilərik. Bax bu cümlə. Yəni bunlar artıq mənə imkan verir ki, o həmin cümləni, həmin statementi doğru götürüm. Deyir, if we don't have the ocean, əgər bizim okeanımız olmasa, dənizlərimiz olmasa, we don't have a planet that works. Yəni bizim yaşaya biləcəyimiz, yəni bizim bir ümumi işləyən bir planetimiz də olmazdı, mövcud olmazdı. Deməli buna görə həyatın var olması üçün okean nədir? Bizim üçün vacibdir. Bu sözü də öyrənmişik. Bunun sinonimi crucial, important, necessary, significant, major, çoxlu sinonimləri var. Bunları da sizlə öyrəndik. Belə 6.2 olur bizdə turu. 6.3-ə baxaq. 6.3-də dostlar söhbət nədən gedir? Deyir, biz dənizdən deməli ehtiyacımız olan resursları əldə edirik. Get əldə etməkdir. Sinonimləri obtain, acquire. Yadımıza salaq. Obtain, acquire. Bunları dərsdə öyrənmişdik. Bunun sinonimləridir. Bu isə resurslar, sərvətlər mənasında istifadə olunur. İndi baxaq görək, mətndə bu haqda məlumat varmı? Deməli dostlar, həmin testində, daha doğrusu həmin cümlənin də cavabı bu hissələrdədir. Yəni əgər okean bizim üçün vacibdirsə, okean bir necə deyirlər, canlı bir mühitdirsə, eyni zamanda baxın, bu cümləyə əsasən də qeyd edə bilərik ki, həmin statement doğrudur. Yəni, okeanda, belə deyək də, bizim yer kürəsində həyatın, necə deyirlər, mövcudluğu üçün vacibdirsə, deməli, biz orada müəyyən resurslar, təbii sərvətlər, deməli, əldə edirik. Bunu da doğru qəbul edə bilərik. 6.3 olacaq turu. İndi 6.4-də baxaq. Bu söhbət burada mətndə haqqında danışılan şəxsdən gedir və deyir ki, suyun altında ən uzun, belə deyək də,
qalan insan, yəni rekord deməli əldə edib bununla bağlı. Longest time under water, yəni suyun altında ən uzun müddət qaldığına görə. Amma gəlin mətnimizə baxaq, ən əvvəldə olmalıdır. Mətində isə dostlar diqqətli olsanız, sadəcə olaraq, yəni nə qədər saat, mən sizə demişdim, more than artıq deməkdir. Yəni burada söhbət 7 saatdan artıq mənasına gəlir. She has spent, yəni vaxt keçirib, orada qalıb mənasında. Amma görün, longest yazılıb ən uzun müddət qalan və yaxud da bu formada bir şey qeyd olunub, yox. Yəni daha doğrusu burada ümrlükdə götürəndə 7000 saat. Yəni bu onun ömrü boyu. Yəni müddətdə suda nə qədər vaxt keçirib mənasına gəlir. Bir digər məsələ nədir? Siz burada deyə bilərsiniz ki, müəllim, burada axı rekord sözü var. Amma bir məsələ var. Solo diving o deməkdir ki, tək başına suya atlama, deməli, suya baş vurma və çıxma. Yəni orada ən uzun müddətli suyun altında belə deyək də qalıb ifadəsini işlətmir. Bu göstərilən saatsa onun ümumilikdə ömrü boyu belə deyək də nə qədər müddət, deməli, suyun altında qalıb, bax onu göstərir. Mətnimizdə də ən uzun müddət suda qalıb ifadəsi yazılmayıb deyə biz bunu false qəbul edirik. Növbəti sualımız bizdən soruşulur ki, baxın, work nə deməkdir? İşləmək, who with isə bu ifadə kim ilə deməkdir? Yəni, Silvia hal-hazırda kimlə işləyir, harada işləyir mənasında. İndi baxaq. Görək mətində hal-hazırda işlədiyi yeri necə qeyd edə bilər. Deməli, gələk bir bu hissəyə. Baxın, burada bu sözün mənası nədir? İndi deməkdir. Yəni, indi hal-hazırda onun işlərindən biri də hardadır? Google Earth Ocean. Bax burada. Deməli, Google-u doğru cavab kimi götürə bilərik. Deməli, 7 olur bizdə B variantı. 8. 8-də ənənəvi suallardan biridir. Bizdən bu sözün bir növ definition-ını istəyir. Yəni, bu nə deməkdir ingilis dilində? Dostlar, sözün mənası ümumiyyətlə insan əli dəyməmiş ərazi kimi gedir. Yəni, orada insanlar tərəfindən hər hansı bir dəyişiklik aparılmayan bir ərazidir. Mən istəyirəm ki, Cambridge-dən buna bir baxaq bir yerdə. Siz də əyani şəkildə görün sözü. Tam da yadınızda qalsın. Baxın, sizin üçün deməli, həmin sözü Cambridge-də də açdım. Tam aydın şəkildə görə biləsiniz deyə. Wellness sözünün mənası nədir? Söz yox. Burada tərcümə türk dilində gedir. Azərbaycan dilinin tərcüməsi yoxdur. Amma definition-ı yazılıb bura ki, a place that is in a completely natural state without houses, industry, roads, etc. Yəni, insan əli dəyməyən, dəyişilməyən, baxın yazılıb bura, yəni yabani bir ortam, əli dəyməmiş təbiət formasını. İndi buna uyğun olaraq, baxaq görək hansı variantı götürə bilirik doğru cavab kimi. Bu variantlar arasında baxanda da ən deməli uyğun olan variant görsəniz C variantıdır. Yəni böyük bir geniş bir təbii ərazi, land, baxın torpaq və yaxud da dəniz hansı ki insanlar tərəfindən istifadə edilməyib. Yəni həmin o lüğətdə yazılmışdı ki, yollar çəkilməyib, nə bilim binalar tikilməyib. Elə bir yol çəkilməmək, bina tikilməmək o deməkdir ki, insanlar oradan istifadə eləməyib. Bax bu nəticə gəlib C-ni doğru cavab kimi götürə bilər. Amma digər variantlar, yəni məna baxımından heç biri məsələn A-da yazılıb ki, təbii və insanlar tərəfindən istifadə edilməyən, yəni təbii burada nə? Təbii nədən söhbət gedir? O yazılmayıb. Ərazimi, dənizmi və s. O A-da qeyd olunmayıb deyə səhvdə. B-də və yaxud da yazılıb ki, məsələn, dəniz və yaxud da heyvanlarla, bitkilərlə əlaqəli olan relating to əlaqədar deməkdir. Hansı ki, dənizdə yaşayırlar. Yəni, bu da doğru gəlmir. D variantında yazılıb ki, deməli, any living thing, yəni istənilən yaşayan hər hansı bir şey is not a plant, yəni bitki deyil, hansı ki bitki deyil. Bu da doğru gəlmədi, çünki bizə ərazidən söhbət gedir. Sonra Y variantına da baxsaz, burada da uzun bir yol və s. belə qeyd olunub, bunda heç bir deməli, uyğunluğu yoxdur. İndi baxaq 9-a. Yenə 9-cu sual bizdən nə istəyir? Deməli, burada qeyd olunub ki, what does she say about her first experience of the sea? O, first ilk deməkdir və bunun da mənası nədir? Təcrübə. O, ilk dəniz təcrübəsi haqqında nədir? İndi baxaq görək, ilk dəniz təcrübəsi deyəndə söhbət nədən gedir?
Baxın dostlar, bunu da qeyd edirəm qara ilə ki siz aydın görəsiz. Yəni diqqətli olsanız, bu belə deyir, birinci dəfə okeana getməyindən danışır, hansı ki 3 yaşı olanda. Daha sonra deyir ki, The Ocean, ondan sonraki mərhələdə artıq okean deyir ki, mənim diqqətimi cəlb elədi, attention. Və it wasn't frightening, yəni bu qorxuducu deyildi. Əksinə nə idi? Bu sözün mənası, yəni həyəcan verici bir, belə deyək də, onu məmnun edici, həyəcanlandırıcı bir təcrübə idi. Amma qorxuducu bir təcrübə olmayıb. İndi buna uyğun olaraq 9-da baxaq görə nə götürə bilərik. To be afraid of nə deməkdir? Qorxmaq. Biz dedik ki, qorxuducu deyildi. A-nı buradan rahatlıqla deməli ata bilərsiz. Sonra C-də yazılıb ki, xatırlamaq üçün too young. Nə demək? Young nədir? Cavan. Həddindən artıq cavan idi. Amma yox, xatırlayır. Dedi ki, yəni qorxuducu deyil. Əksinə, xoş bir həyəcan yaradır insanda. Sonra D-də yazıb ki, o very much, yəni çox xoşlamadı. Enjoy sözünü bilirsiniz. İlk 500 sözün içərisində öyrənmişdik. Zövq almaq deməkdir. O bundan çox zövq almadı. Xeyr, zövq almışdı. Bu yenə də afraid of ifadəsi var, qorxmaq. Bunu da götürə bilmirəm. Qalır B variantı. She enjoyed it very much. O bundan çox zövq aldı. Baxırıq 10-cu sualımıza. Onu da təbii ki, ənənəvi suallardan biridir. Yazılıb burada hansı deməli mətndə suallara deməli cavab var. Gəlin baxaq görək hansı suallara cavab tapa bilirik. Birincisi, mən dostlar sizə dərsdə bəzən deyirəm ki, when-di, sonra why yazılanda, how many yazılanda, how much yazılanda, yəni bu məqamları diqqətli olun. İndi söz yox, əksərən cavabları olmur deyirik, amma bəzən cavabları ola da bilər. Bu o demək deyil ki, sən when-i görən ki, mən tez bunu buradan çıxasan ki, cavabı yoxdur, atım. Yəni when görəndə biraz diqqətli ol, rəqəm axtar, il axtar ki, gör həmin ili tapa bilirsənmi. Baxaq indi görək. Deyir ki, burada disaster bilirsiniz de nə deməkdir? Pis hadisə, xəstəlik kimi istifadə olunur. When, nə vaxt, deməli Meksika körfəzində bu neftlə bağlı böyük bir hadisə baş verdi. Görək bu prosesi veriblər. Belə bax, burada olmalıdır. Bir dəqiqə. Baxın, ilini verib. 2010-cu ildə. Deməli, birin cavabı var deyə bilərik. Sonra ikiyə baxaq. İkidə yazılıb ki, bu böyük hadisənin, yəni bu neft deməli çirklənməsinin səbəbləri nə idi? Amma uşaqlar, səbəbləri burada qeyd olunmayıb. İkini deməli doğru cavab kimi götürə bilmərəm. Sonra üçə baxaq. Burada bir söz var. Bunun mənası nə demək? Disappear mənası yox olmaq, məhv olmaq. Hansı sözlə sinonimdir? Vanish sözlə sinonimdir. Biz bunu deməli təzəlicə keçdik sizlə. Deməli, bəzən yuyucu maddədə deyirik. Belə. Demək, ikisinin də mənası nə deməkdir? Yox olmaq, məhv olmaq. Deyir ki, 2000-ci ilə qədər Meksika körfəzində demək, heyvanlardan belə desək de neçə faiz məhv olub, heyvan həyatı, heyvanların neçə faizi məhv oldular. Bu da hardasa deməli uşaqlar burada olmalıdır. Baxın. Təxminən 90% burada qeyd olunub. 90%. Və by the end of the 20th century, yəni 20-ci əsrin sonunda, 20-ci əsrin sonu nə vaxtdır? 1990'lar, 1999-cu illər. Yəni bu hissələrdir. Və bu da gəlir nəyə çıxır? 2000-ci ilə qədər. Yəni 20-ci əsr əslində ilə 2000-ci ilə qədər olan bir dövr olduğuna görə bunu da doğru götürə bilərik. Deməli, üçün də cavabı var, qeyd eləmək olar. Daha sonra 4-də baxaq. 4-də deyir ki, bu şəxs neçənci ildə, yəni nə vaxt getdi həmin körfəzə, Meksika körfəzinə? O da ki, mətndə olmalıdır. 1950-ci illərdə. Baxın. Bunu da tarixini verib bizə. 4-də doğru götürə bilərəm. 5-də isə nə yazıb? Yazıb ki, nə vaxt vəfat eləyir? Amma vəfat eləməklə bağlı heç bir məlumat tapmaq olmur. Ona görə də 5-in cavabı yoxdur. Olur. 1, 3, 4. Belə dostlar, deməli birinci mətni yekunlaşdırdıq. Bu sözümüzün mənası qalf nə deməkdir? Bu da körfəz deməkdir. Bunu da qeyd elədim sizin üçün. İndi keçək ikinci mətnə. İkinci mətnimiz deməli bir qədər balaca mətn idi. Bu da o qədər çətin mətn deyil.
Demək, gəlin analiz eləyək və doğru cavabları tapmağa çalışaq. Başlayaq elə vaxt itirmədən 11.1-dən. Burada söhbət nədən gedir? Political debate. Bu sözün mənasını sizinlə keçmişdik. Mənası nədir? Discussion, müzakirə. Yəni siyasi müzakirələr nə üzərində? Over üzərində deməkdir. Qadınların statusu üzərində olan siyasi müzakirələrə nə vaxt başlayırlar? 18-ci əsrdə start verirlər. Artıq deməli başlayırlar. Bu sözün biz sinonimi keçmişdik. Yüksək səviyyədə olan sinonimi hansıdır? Comment sözü. Yəni başlamaq. Bunları yadda saxlayın. İndi görək mətndə bununla bağlı hər hansı bir məlumat verilibmi? Sizə demişdim, rəqəm görəndə, tarix görəndə sevinirsiniz. Niyə? Çünki rəqəmi tapmaq çox asandır sözlərə nisbətən. Gözüm 18-ci əsr gəzir. Görək varmı 18-ci əsr buralıqda? Baxın bu hissədədir. Bunu da qırmızı ilə işarələyək. Yəni deyir ki, 18-ci əsrin sonlarında late sondur, gec mənasına gəlir. Artıq qadınların statusu, belə desək, siyasi müzakirələrdə deməli bir mövzuya çevrildi bu formada. İndi 18-ci əsrin sonu, 18-ci əsrin əvvəli və s. Əvvəli də versə, sonu da versə bu nə gedir? Elə 18-ci əsrdə, söhbət 18-ci əsrdən gedir. Buna görə də bəli, deyə bilərik ki, qadınların statusu haqqında müzakirələr 18-ci əsrdə artıq başladı. Deməli, 11.1 bizdə olur true. Baxaq 11.2-yə. Buradası söhbət yenə əsr var, 19-cu əsrdən gedir. Yəni, qadınlar gain sözünün mənası nədir? Ümidvaram ki, xatırlayırsınız, 500 sözün içərisində idi. Qazanmaq, əldə etmək bu formada. Qadınlar deyir ki, hüquq qazandılar. Nə hüquq qazandılar? Deməli, səs vermə hüquq qazandılar 19-cu əsr ərzində. İndi baxaq, bu sözün mənası da səs verməkdir. 19-cu əsri axtarıram. Bu da xoşbəxtlikdən elə bu hissədədir. Əslində, birinci cümlədə yox, ikinci 19-dadır. Birinci yox, ikinci 19 onun hissədə. Uşaqlar, one sözü nədir? Win-in keçmişidir. Win qazanmaq, bu da qələbə çalmaq mənasındadır. One da keçmişdə istifadə olunub da qazandılar. Yəni, səs vermə hüququnu, haqqını 19-cu əsrdə əldə eləyirlər. Qazanırlar, deməli, okey, hər şey qaydasında 11.2-ni mən turu götürə bilərəm. İndi 11.3-ə baxırıq. Reform sözündə biz keçmişik sizlə digər 504 sözün içərisindədir. Reform nə idi? Ümumiyyətlə, reform özü yaxşılaşdırmaq, improve, təkmilləşdirmək və reformun eyni zamanda isim kimi islahat mənası da var. İlk islahatlar, best occur sözünün mənası nədir? Happen, baş vermək, take place, baş vermək, baş tutmaq. Avropada baş verdi, baş tutdu. Bunu yadda saxlayaq. İndi görək, Avropadadır mı? Axtarıram, tapıram. Amma səhv etmirəmsə, Avropa olmamalıdır. Bu, başqa bir ölkələrdən başlayır. Baxın, o cümlə bizdə buradadır. Yəni, İslam sivilizasiyasının, İslam cəmiyyətlərində ilkin islahatlar götürülür. Yəni, undertake sözünün mənası deməli, həyata keçirməyə başlamaq nə isə bu formada. Burada məşhul növdə veriblər. Deməli, Avropada olub ilkin islahatlar bu səhvdə artıq. Deməli, B variantını seçmək lazımdır. 11.4-ə baxaq. Dostlar, bu sözün mənası nədir? İndiki dövrdə, müasir dövrdə, cari vaxtda. Bir hal-hazırda, deməli, belə deyək də, qadınlar çoxlu yüksək pozisiyalar, vəzifələr əldə ediblər, qazanıblar. Görək, doğrudur mu? O da bəli, doğrudur, çünki bu hissədə öz əksini tapıb. Demə olar ki, eyni cümlədir. Buna görə də 11.4-də biz turu qəbul eləyə bilərik. Bunda turu götürdük. İndi dostlar, yenə 12-ci sualımız ənənəvi suallardan biridir. Definition istəyir bizdən. Mətində olan, bax, bu sözün definition-ını istəyir. Mən istəyirəm ki, yenə lüğətə baxaq. Lüğətdən sizə tam əyani şəkildə göstərim və gələk variantdan da onun cavabını müəyyənləşdirək. Deməli, baxın, söhbət bu sözdən gedir. Dostlar, bu lüğətin bir üstün cəhdi odur ki, həm istər, deməli, Britaniya
deməli tələffüzünü, həm də ki ABŞ USA tələffüzünü burada bizə verirlər. Yəni bu formada baxa da bilərsiniz. Məsələn birini də göstərim. Discrimination. Görürsüz? Discrimination. Burada səsləndirir də. Yəni bu formada bu lüğətdən istifadə eləmək olar. Çox əlverişlidir. Sözün mənası nədir? Ayrı seçkili. Yəni belə deyək də, cinsinə görə, dininə görə insanlara qarşı treatment nə idi? Rəftar. Ədalətsiz rəftar. Yəni müəyyən qədər ayrı seçkili eləmək. İndi gəlin baxaq görək bunun düzgün definisionunu necə müəyyənləşdirə bilərik testdə. Baxın, ən uyğunu burada B variantıdır. Yəni ədalətsiz rəftar. Gördüyünüz kimi bu da ayrı seçkili mənasına gəlib çıxır. 12-də də B-ni işarə elədik. Sonra 13-də söhbət nədən gedir? Verilmiş sözə ən yaxın mənalı sözün seçilməsi. Deməli dostlar, deny sözünün mənası nə deməkdir? Nə isə inkar etmək, danmaq. Accept öyrənmişik, qəbul etmək. Sonra negate nədir? Negate sözünün mənası nə isə belə deyildi, öz effektini, dəyərini itirməsinə səbəb olmaq. Sonra bu sözümüzün mənası access nə deməkdir? Belə desə, nəyəsə deməli ulaşmaq, əldə edə bilmək və s. kimi deyə bilərik. To obtain nə deməkdir? Obtain də belə desə ilə əldə etməkdir. Daha sonra digər C variantındakı sözümüzdə təsdiqləməkdir. Verify sözü də təsdiqləmək mənasına gəlib çıxır. İndi sözlərin hər birinin mənasına baxdıq. Dedi ki, qəbul etmək, sonra bu söz dedi ki, nəyəsə ulaşa bilmək, nəsə belə deyək də, əldə etmək imkanı olmaq, obtain özü ilə əldə etməkdir, verify təsdiqləmək. Bir dənə buna uyğun ola bilər, negate sözü, D variantı. Yəni, nəyinsə dəyərini, sonra belə desək, təsirini itirməsinə səbəb olmaq, nəyinsə danmaq, inkar etmək mənasında D-ni deyə bilərik ki, deny ilə sinonim olsun. 14-də baxaq, 14-də bizdən mətnə əsasən doğru cümlələrin seçilməsini istəyir. Dostlar, bir baxan kimi səhvdir, çünki deyir, indi qadınların səs vermə haqqı yoxdur, xeyr. 19-cu əsrin sonunda mətnində gördük ki, səs vermə hüququnu əldə ediblər. Bir olanları tez buradan siz çıxırsınız. Sonra, digər bir məsələ nədir? Görək, burada başqa səhv nəyə çıxara bilərik? Bir də səhv ola bilər 3. Niyə? Baxın, deyir, not only but also. Not only nə deməkdir? Hətta nəinki. Yəni, deyir, nəinki İslam sivilizasiyasında. Hətta ondan əvvəl də bəzi islahatlar götürülmüşdü, həyata keçirilmişdi. Amma bunu mən mətnə qayıdıb bir daha göstərmək istəyirəm ki, burada yazılıb only, yalnız İslam sivilizasiyası dövründə, yəni həmin vaxt ilk dəfə belə deyə götürüblər, həmin o islahatları keçiriblər. Ondan əvvəlki dövrdə islahat keçirilməyib və buna görə də üçü də səhv çıxara bilərik. Yəni before sözünə görə bunu da atırıq. Demək, üçlər də gedəndən sonra yerdə qalır. Bizdə D variantı tamamilə doğru. 15. 15-də də söhbət yenə gedir. Mətində hansı sualların cavabı var? İndi diqqətlə baxaq, görək biz hansılarını götürə bilirik. Birinci sualda qeyd olunub ki, deməli, how did women win their present status? Yəni, qadınlar özlərinin indiki cari statuslarını necə əldə elədilər, necə qazandılar? Baxaq, görək tapa bilirikmi cavab? Baxın dostlar, birincinin cavabı buradadır. Yəni, indiki statusları necə qazanıblar, mübarizə ilə, nələri belə deyə qurban veriblər. Bax, onunla bağlı burada məlumat verilib. Deməli, birin cavabı var deyə bilərik. Birin cavabı var. Sonra, baxaq, səs vermə hüququnu qadınlar harda əldə etdi? Görək, varmı? Məncə, olmamalıdır, amma yenə də baxaq mətnə. Səs verməni 19-cu əsrdə əldə ediblər, qazanıblar, amma yer adı verməyib. İkini deməli götürə bilmərəm. İkini buradan mən çıxıram. Sonra belə desək, qadınların hüquqları nə vaxt inkar edildi, danıldı? Görək bunun cavabı səhv etmirəmsə olmalıdır. Yenə biz mətnimizə baxaq. Baxın buradadır. Nə vaxt eləyiblər onu? Orta əsrlər ərzində. Bax, həmin dövrlərdə qadınlar, belə desək, bütün hüquqları belə Avropada inkar edilir, danılır. Orta əsrlərdə. Bunun da cavabı var. Demək, üçü də doğru cavablı kimi götürmək olar. Dördə baxaq. Burada deyir ki, nə vaxt qadınların, belə deyək, statusu siyasi müzakirə obyektinə çevrilir, sonra məsələsinə çevrilir. Bunun cavabı 18-ci əsrdir. O da var idi. Dördündə cavabı var deyə bilərik.
Baxın, 18-ci əsrə görürsünüz, burada qeyd olunub. 5-ə baxaq. Və ilkin islahatlar harada keçirilib, uşaqlar haradaydı, da mətnə qayıtmıram. Bax, burada yazılıb. İslam sivilizasiyalarında. 5-də deməli cavabı var. 1, 3, 4, 5. Deməli, 4 dənə sualın cavabı var deyə bilərik. Mətnə əsasən bir dənə ikinin cavabı yox idi. Bunu belə eləməyimiz səbəbi diqqətinizi artırmaq, tam şəkildə mətnə odaqlanmaq. Çünki bəzən tələbələr 5 dənə sual görəndə 2 dənəni atırlar. Dərsdə dediyim kimi 1, 3, 2, 4 və yaxud da 1, 5 şəkildə yazırlar. Yəni sınaqlarımızda belə hadisələr çox olacaq. Bəzən hətta hamısı düz çıxır, bəzən hətta burada belə deyək də 0 da cavab çıxır ki, yəni heç birinin cavabını tapmaq olmur. Bu sırf sizin diqqətinizi mətnə yönəltməkdir bu formada. Biz mətnləri analiz elədik. İndi gəlin keçid eləyək. Dil biliyini yoxlayan bu 5 suala baxaq. Deməli, 16-cı sualda bizdən əks mənalı sözlər istəyir. Deməli, bu sözün mənası əks deməkdir. Benefit sözü fayda deməkdir. Loss, zərər, itki. Bir ola bilər bizim üçün əks mənalı. İkiyə baxırıq. Privilege sözünün mənası belə deyək, bu da üstünlük mənasına gəlib çıxır. Advantage-dən sinonimdir. Disadvantage sözünün mənası isə deməli, çatışmayan cəhətlər, dezavantajlar. Demək, iki də əks mənalı ola bilər. Attainment, achievement bir növ hər ikisi uğur nailiyyət kimi ola bilir. Bunlar sinonimdirlər. Mən əks mənalı axtarım deyə yaramır işimə. Power, güc deməkdir. Might, bu da güc deməkdir. Bu ikisi də mənim işimə yaramır. Qalır 1-2, 16 olacaq bizdə doğru cavab. Demək, A variantı. Uşaqlar, səhv etmirəmsə, siz bunu testi işləyəndə bunun doğru cavabı kimi B variantı işarələnib. Amma burada doğru cavabı, yəni sözlərin mənasını uyğun olaraq A-dır. O, orada mexaniki qüsur kimi belə deyə də gedib. Ona görə A kimi nəzərdə saxlayın. 17-yə baxaq. Deməli, uşaqlar, make-up a dialogue, make-up a story, bunlar qəbula düşən testlərdəndir. Əvvəllər açıq formada düşürdü, amma indi hal-hazırda açıq yox, qapalı formada düşməsi dim tərəfinə yəni planlaşdırılır. Nə üçün? Çünki belə deyək də qapalı suallar açıq sualların əksəriyyəti əvəz olunub writing hissəsi ilə. İndi bunu həm də biz dəqiq şəkildə nə vaxt bilirik? Bizim model testlərimiz indi inşallah nəşr olunsun yanvar ayında. Onda biləcəyik ki, dəqiq yəni vəziyyət necədir? Ümumiyyətlə bu 5 dənə sual nəyə əhatə edir? İndi make-up a dialogue, make-up a story. Bəzən bunun xırda məqamları olur. Məsələn, baxırsınız, çıxdaş eləyib yazırsınız. Bəzən isə sırf belə deyək, tərcümə əsasən, mənaya əsasən uyğunlaşdırıb yazmaq tələb olunur. İndi bir məsələ var. Tutaq ki, 4-ə baxın. 4 burada nədir? Sualdır. Sualla başlaya bilərəmmi? Çox nadir hallarda başlayırlar. Yəni, bizə də olur ritorik suallar, cavab tələb eləməyən suallar və yaxud da digər məsələlər. Sualın cümləni bitirmək olarmı? Əksərən bitirə bilmirik, amma yenə də bəzən o ritorik suallar olur ki, cavab tələb eləmir və onunla bitirmək olar. Yəni, yenə də gəlir nəyə? Minimalist də olsa tərcüməyə. İndi 4-lə mən başlaya bilmirəm. Hansı platforma deyirsə, yəni mənə bu cavab verməlidir. Demək, daha doğrusu 4-lə başlaya bilirəm. 4-lə bitirə bilmərəm. Hə, 10 qeyd eləmək istəyirdim. İndi 4-lə bitirə bilmirəm deyirik, amma 4 görürsə heç birində yoxdur. Ona görə də hələ ki, bu 4 mənim işimə yaramadı. Daha sonra baxıram, 1-lə bitirə bilmərəm, çünki 1 də sualdır. Hə, bunu uyğun olaraq baxın, C-ni artıq mən rahat çıxa bilərəm. Sonra bir məsələ var. Burada hansı platform deyirsə, indi mən buna uyğun hansını götürə bilərəm? 2-ni. Yəni, cavab olaraq bax, qeyd olunub ki, platforma 5. Demək, 4-dən sonra nə gəlməlidir bizdə? 4-dən sonra 2 gəlməlidir. 4-dən sonra 2 gəlen variant hansındadır? 1 A-da var, 1 D-də var, 1 B-də var. Deməli, mən buradan rahat yeni də çıxa bilərəm. Sonra dostlar, bir məsələ də var. Biz dialog quranda və yaxud da hekayə quranda, məsələn, bir bazar günü səhəri, bir bazar günü axşamı və yaxud da bir zaman, bir vaxta belə sözlərlə başlamaq daha məqsədə uyğundur. O da baxın, 3-də. Deməli, 3-lə başlamaq olar. Buna görə də B-ni A-nı atırıq, qalır doğru cavabımız bizdə D variantı. Keçid eləyə 18-ə. 18 bizdə, deməli, qrammatika ilə bağlı bir sualdır, mübtəda xəbər uzlaşmasıdır. Deməli, dostlar, diqqətlə baxaq. Burada 5 dənə cümlə var. Görək hansılarını biz burada səhv çıxara bilirik.
Məsələn, iki səhvdir. Niyə? News sözü həmişə adamı çaşdırır. Baxanda bir cəmli havası verir, cəmi av havası var özündə. Amma sayılmayan isimdir, uncountable-dır. Onun üçün bu xəbəri həmişə təkdə olmalıdır, voz verilməlidir. İkiləri tez variantlardan çıxmaq lazımdır. Yerdə qalır A, D, Y variantı. Sonra 3-ə baxıram. Uşaqlar, 3-də də, baxın, söz önü var. Biz həmişə öyrəşmişik ki, in olsun, off olsun və s. Amma with özü də söz önüdür. With-dən əvvələ baxıram. Biraz çox qalın düşdü bu. Söhbət nədən gedir? Qızdan. Qız təkdə deyə ar yox. İz olmalıdır. Üçü də çıxırsız. Yerdə qalır. 1, 4, 5. 4-də yenə uşaqlar from söz önüdür. Ondan əvvəlki söz təkdədir deyə xəbərini təkdə vermişəm. Hər şey qaydasında. Sonra there is, there are tipli cümlələrdə. Yəni bu suala çevrilib. Əslində bunun özü necədir təsdiqdə? There are. Özündən sonra cəm isim gəlirsə, arından verirəm hər şey qaydasında. Bir də besides, bundan əvvəl də cəm isim gəlib deyə xəbərim cəmdə olmalıdır. Deməli, burada da hər şey qaydasındadır. 1, 4, 5 olur bizim doğru cavabımız. İndi keçid eləyək 19-a. Deməli, uşaqlar, 19-da make-up a story-dir. Yəni, hekayənin qurulmasını istəyir bizdən. İndi bir məsələ var. Burada yenə mən nə ilə başlaya bilərəm? Once, yəni bir zaman, deməli zəngin bir xanım rəssamdan xahiş edir ki, onun portretini, yəni rəsmini çəksin. 3 ilə başlamaq olar. Deməli, yeni, beyni atıram. A ilə D arasında qalırıq. İndi burada diqqətli olaq görək, bir ilə bitir, bir də 2 ilə bitir. Görək, hansını doğru götürə bilərəm. İndi bir məsələ var. Əgər burada 2 varsa, qadın təəccüblənibdir ki, $3,000, yəni 3000 dollar, indi hər halda qiymətini deyir. Ona görə mən onu qiymətdən əvvələ yazmalıyam. Daha doğrusu qiymətdən sonra. Yəni o deməlidir ki, rəssam mən bunu 3000 dollara çəkirəm və sonra qadın belə deyir, təəccüblənməlidir. Deməli 4, baxın burada qiymətini qeyd eləyir. 4-dən sonra da 2 gəlməlidir, qadın təəccüblənsin. O da hardadır? Baxın, D variantında. Yəni birinci rəssam qiyməti deyir. Qiymət deyəndən sonra da qadın avtomatik təəccüblənir. Yəni, qiymət demədən necə təəccüblənə bilər ki, mən ikini belə deyə əvvəl gətirim. Hə. İndi bir məsələ var. Deyə bilərsiniz ki, müəllim, bu A variantında da 4-dən sonra, belə deyə 2, belə desək, 4-dən sonra gəlib. Amma digər məqam var ki, hansı ki, 1, 5-dən sonra gəlməlidir. Və bu məqam pozulub. Gəlin də bunu ümumi şəkildə tərcümə eləyək, bizim üçün aydın olsun. Buranı sileyim. Baxın, 3 ilə başlayırıq. Bir zaman, deməli, zəngin bir qadın rəssama yaxınlaşır ki, onun portretini çəksin. Sonra 4 gəlir. Rəssam, belə desək, 1 saata bunu edə biləcəyini qeyd edir və qadından nə qədər istəyir? 3000 dollar istəyir bunun üçün. Sonra qadın təəccüblənir. Təəccüb içərisində qeyd edir ki, 3000 dollar bu formada vurğulayır. Sonra 2-dən sonra 5 gəlir və deyir, o əlavə edir ki, belə deyir, bu sən ancaq 1 saatini götürəcək və bunun üçün də çox bahadır. Too expensive, həddindən artıq bahadır. Və ondan sonra da 1 gəlir, deyir, ağıllı rəssam da deyir ki, belə deyək də, bunu 1 saatda necə eləmək mənim 30 ilimi götürüb məndən. Yəni, baxsanız, ardıcılığa əsasən D variantı ən uyğunudur. Sonra baxırıq sonuncu sualımıza nəhayət və bununla da artıq, belə deyək də, qapalı və açıq sualları, mətin və demək, dili bilməklə bağlı olan suallarımızı, dil bilimi ölçən suallarımızı yekunlaşdırırıq. Diqqətli olaq, deməli dostlar, sözlərin definitionla bağlı demək, uyğunlaşdırmaq istəyir. Hər üçünü öyrənmişsiniz, öyrənməmişə deyə bilməzsiniz. Verdiyim söz PDF-lərində var və keçən dərs demək olar ki, bütün hər birinizdən bu sözü dərsə gələnlərdən soruşmuşam. Descend sözünün mənası nə deməkdir? Go down, come down, yəni aşağı inmək mənasında. Deməli, 1-ə ona görə uyğun ola bilər bizdə. Diqqətlə baxsaq, B variantı. Demək, deyir ki, yəni yüksək yerdən daha aşağı yerə inmək, düşmək mənasında. 1-ə B-ni götürdüm. 2. İkinci sözümüzün mənası nədir? Gecikdirmək, təxirə salmaq. Baxın uşaqlar, put off, bu da təxirə salmaqdır, gecikdirmək mənasındadır. Ona görə 2-yə də A-nı götürmək lazımdır. 3-ə də bir dənə nə qalır? C variantı, yəni silmək, aradan qaldırmaq mənasında istifadə olunur 3-cü sözümüz. 1-B, 2-A, 3-C. Bu hardadır? Deməli,
O A variantında. Doğru cevabımız olur A. Belə dostlar. Sonra növbəti bizdə gəlir essenin yazılması və söz limitinə qədər də 150-200. Esse ilə bağlı onu qeyd edeyim ki, belə deyək, esse ilə bağlı mən cümlə necə qurmaq lazımdır. Bununla bağlı bir video sizə göndərmişim. Ona mütləq şəkildə baxmaq lazımdır və yaxın zamanda sizə yeni bir video göndərəcəm, hansı ki sizə düşən bir agree disagree essesi düşür sizə. Bir də üstünlük və üstünlüyü belə deyək də advantage and disadvantage, yəni fayda və dezavantaj esseləri düşür. Onları necə yazmaq lazımdır, strukturları necədir, hansı hissə neçə cümlədən ibarət olur. Bunları çəkib sizə video kimi göndərəcəm. Artıq bundan sonraki mərhələ sırf sizin söz öyrənməyinizdən və sizə verdiyim esseləri düzgün şəkildə yazıb mənə göndərməyinizdən asılı olacaq. Yəni hər birinizdən tələb eləyəcəm ki, atdığım mövzunu Word formatda, deməli 150 söz, yəni minimum 150 söz olsun, maksimum 200 söz olsun mənim e-mailimə göndərəsiniz və kim ki göndərəcək, artıq onlar esseylə bağlı inkişaf əldə eləyəcək. Amma kim ki yazmayacaq, artıq orada mən belə deyək də imtahandakı o esseylə bağlı cavabdehlik daşıya bilməyəcəm. Çünki onu mütləq şəkildə yazmaq lazımdır. Yəni yazaraq və sözləri öyrənib istifadə eləyərək inkişaf eləyən bir yəni sahədə esse. Qrammatika deyil ki, müəyyən qədər qayda üzərindən izah eləyəsən. Sadəcə olaraq onun strukturu var. Giriş nədir, sonra orta hissələr nədir, nəticə nədir və nəticəni necə yazırsan, girişi necə yazırsan, nəyi parafraz eləyirsən. Yəni bunlar bəlli deyilməlidir, onları qeyd eləyəcəm sizə. Amma artıq sonrakı mərhələ sırf sizin söz öyrənməyinizdən və yəni müstəqil şəkildə cümlələr yazıb, sonra esseləri yazmağınızdan asılıdır. Hansı ki yazıb mənim mailimə göndərəcəksiniz, mən də yoxlayacağım. Sizə də feedback verəcəm. Ya dərsdə, ya mailinizə göndərəcəm mən də. Ya da ki, belə ümumi şəkildə WhatsApp qruplarına ballarınızı atacağım. İndi uşaqlar, gəlin listening-i də dinləyək. Bununla da yavaş-yavaş yekunlaşdıraq sınağın izahını. Satellites may obscure our views of the stars. This is breakingnewsenglish.com. Astronomers are worried that our view of the sky is becoming more obscured. Their warning is because of thousands of satellites being launched into orbit in 2020. These will provide high-speed internet across the world from space. The scientists say space will be so littered with satellites, they will compete with the stars for our attention. The satellites will form mega constellations that could get in the way of radio astronomy and affect the quality of images from telescopes. The astronomers said the satellites will appear as dazzling white streaks of light. These could be mistaken for stars. Experts say there are plans to launch over 46,000 satellites into space in the next few years. This is 5 times more than the number of objects in space since the launch of Sputnik 1 in 1957, 6 decades ago. The new satellites will provide much faster internet speeds and greater connectivity to even the remotest areas of the world. Today, about 14 million Americans live in rural areas with zero internet coverage. SpaceX will launch 120 satellites in January and a further 12,000 in the next decade. Astrophysicist Dr. Dave Clements called the initiative a tragedy. Deməli dostlar, listening-i qulaq astıq. Çox da çətin listening deyildi. Əksəriyyətini baxın, işarələmişəm burada. Yəni doğru, məsələn, bunu da eşitdik, burada bir nöqtə qoydum. Yəni əksəriyyətini eşitmək olurdu, o qədər də çətin bir dinləmə mətni deyildi. Məsələn, 3-də C-ni aydın şəkildə yenə də vurğuladı. Sonra 4-də taki D-ni aydın şəkildə vurğuladı. 5-də A variantını vurğuladı. Yəni diqqətlə qulaq assaq, yəni o yazmaq o qədər də çətin deyil. Bu listening-i. Deməli dostlar, dinləməmizə əsasən bir də doğru cavabımız olur Y variantı. 2 də D variantı olur. Çünki not sözünü demir burada. Will launch sözünü dediyinə görə. 3 də deməli C variantıdır. 14 milyon insan Amerikada yaşayan.
belə qeyd olunur. 4-də də D variantıdır, sonlara yaxın bunda eşitdir. 5-də isə doğru cavabımız, deməli, A variantıdır. Belə, sağ olun, salamat qalın. Növbəti izahlarda görüşənə dək. Nəsə bir sualınız, qaranlıq məqamınız olsa qrupa və yaxud da mənə yaza bilərsiniz və yaxud da yorumlara yazın, cavablayaram. Belə, sağ olun, növbəti sınavlarda görüşənə dək.